Kadın kudafızın adı nədir? Qaynanamın adı nədir? Heç o misal gəlin desin. Aa, bilmirik adını. Adı nədir? Yadınızdan çıxdı. Mikrofonunu bura yığmayın. Hələ biz pirinçik. Efirdə danışan da o xanımın qaynanasıymış. Bilirik onu. Bilirik onu, biz bilirik. Baxam, cavan bir qaynana. Yox, yox. Dedi, suallarınızı verin, mən cavab verim. Siz bu gəlinlə nədir? Nəyi bəyənmişsiniz bu gəlində? İstəmədiyiniz nədir? Valla, mən əvvələ salam verirəm, hamını salamlayıram. Mən ondan heç bir narazılığım yoxdur. Gəlindən narazılığınız yoxdur? Yox, gəlindən narazılığım yoxdur. Yalan deyir, yalan deyir. Yalan deyil, valla heç vaxtı düz söz etməmişəm olardır. Deyir sözü yalan danışır. O roldadır. Mən o gəlinlə bərabər yaşayırdım. Bu gəlin dəlidir, durduğu yerdə başlasın, ağlasın, özünü öldürsün. Nə deyir buna paltar alırsan, nə buna əyinbaş alırsan, nə buna baxırsan. Nə evdə deyir ki, 70 yaş, 100 yaşında bilmirəm, qaynanan var, bilmirəm kim var, ona baxdırırsınız, qulluq elətdirirsiniz bu yazıq gəlinə. O dediyi qaynananın özünün 8 dənə uşağı var, 4 dənə qızı var. O yalan danışır. Bəs bu gəlin niyə istəmir? Yaxşı, psixoloji problemi var, başqa haram olub gəlin. Kim istəyir yuvasından çıxar gedər ki, mən istəmirəm. İndi onu sualı ona verin, o mənlə yaşamır ki. Deyir, məni incidir, deyir, məni vurur, incidir. İmkan vermir də, məni incidir. Adam yerinə qoymur məni. O dediyi sözün hamısı yalandır. Xanım, siz razısınız bu ailə birləşsin. Söz verirsiniz ki, bu ailəyə təsir göstərməyəcəksiniz. Oğlunuzu tez-tez çağırmayacaqsınız. Bu ailə birləşsin, o körpə uşaq ortada qalmasın. Mən heç vaxt istəmərəm ki, oğlumun ailəsi dağıla. Bəs onda niyə görə deyirsiniz ki, oğluma yaxşı baxın, 2 dəqiqədən bir oğlu çağırırsınız yanınıza? Barışmağını istəyərəm, əlbəttə ki. İstəyirsiniz barışmağı? Bəli, bəli, istəyirəm. Və nə söz verirsiniz burada? Söz verirsiniz ki, qarışmayacaqsınız? Qarışmıram, mən heç qarışmıram. Qəti? Qətiyyən qarışmıram da, qarışmıram. Məlahət xanım, oğlu istəmirdinizsə, otmuşdurlar evlərində. Bunları gecə ilə sən. Xumar xanım, bir dəqiqə olan sizi. Xumar xanım, sizin qızın gəlib bu verişdə. Yalan yerə, mənim qaynana, məni evdən qavdı deyəndə. Ay, bax, bir dəqiqə yanda, dedin də sözü. Kartı istəyirəm deyəndə, ola bilər mən hirsləndim. Mən də zəhvırıq, niyə yalan danışırsın sözünü sizdən soruşmuşam. Siz hücum eləmişsiniz bunların evdən. Bunlar evdən niyə çıxıblar, bu evdən? Onu bilmirəm, mən öz rayonumuzda olam, onlarla onu. Onda bunların öz aralarında da dava var, qızla oğlanın. Yaxın çoğun. Siz çağırırsınız da, bir yox. Bunlar yola getmirlər, deyək. Eviz, ana çağırırdı, mən bir evdə qalmayacaq, pensiyasında. Mən onu çağırmamışam, qızım, onu gəlinə şamaxıya çıxıb getirdim. Pensiya kartınızı. Mən əziyə getirdim. Anı ondan get, pensiya kartı hamacəsin, anaxta pensiya kartı lazım. Siz Mən bugün bilmişəm ki, o 120 manat pensiya alırmış. Mən isə onun kodunu belə bilmirəm. Özləri alırlar. Bəli, yaxşı, bu qız nə istəyir ki? Qardaşı da deyir ki, getsin anasından pensiya kartını alsın, gətirsin. Mən bilmirəm. O da deyir ki, anasından kartını alsın, gətirsin. Axanım, deyir biz döyüb sən qızımı bu qadın, deyir. Mikrofonla da. Sənə nə dedim? Bu adam sizə müraciətə gəlib.